Hər vaxtınız xeyir olsun, Arenda Az kanalının izləyiciləri. 4 otaqlı, yaşayışlı, şəxsi tikili evimiz satışa çıxdı bugün. Videomuza sonuna qədər baxın, kanalımıza abunə olunub, bəyən işarəsini vurmağı unutmayın. 077-402-6989-dur mənim nömrəm. Mənimlə əlaqə saxlayın, dolğun məlumat alın. Hal-hazırda dəhlizini çəkib sizə göstərirəm. 4 otaqlıdır, 2 sotda tikilib. Videonun daxilində həyəti ilə də tanış edəcəm sizi. Deməli, sanitar qovşaqdır. 4 bir tərəfdən cüt daşla inşa edilibdir. Sanitar qovşaq da tam təmirlidir. Keçəyim mətbəx sahəsinə baxalım. Bütün pəncərlər öz həyətinə açılır. Mətbəxidir, buranın da pəncərə öz həyətinə açılır. Mətbəx mebeli var, səliqəli, yeni yığılıb. Kombisi var, telefon xətti, internet xətti, yataq otaqlarından biridir. Şəxsi tikilidir, rahat bir evdir. Videoya sonuna qədər baxın, tam dolğun məlumat verəcəm. İkinci otaq. Qoşa daşla tikilmiş evdir, qoşa kubiklə tikilibdir. Kombi radiatorları. Geniş evdir, 110 kvadrat metrdir. Rahat bir evdir həqiqətən. Yaxşı da yerdə yerləşir Xırdalanda. Köhnə bazara yaxın bir ərazidir bura. Üçüncü otağı görürük. Baxın, görürsünüz. Burada yerləşir qonaq otağı. İri həcimli qonaq otağı var. Burada da geniş pəncərəsi var. İki pəncərə mövcuddur. İkisi də həyətə açılır. Giriş qapısıdır. Qiyməti 55.000 manatdır. Startıvı qiymət. Keçəyin həyəti ilə də tanış edim sizi. Çox rahat bir yerdə yerləşir. Yerləşdiyi küçədə qabaq cərgədə inşa edilibdir. Birbaşa küçəyə açılır darvazası. Tüpik dalan bir yerdə yerləşmir. Qiyməti 55.000 manatdır. Keçəyin həyəti ilə də tanış edim sizi. Yerdən kürsülüdür. Üzbəüz gördüyünüz evin giriş darvazasıdır həyətinə. 3 avtomobili sərbəst şəkildə həyətinə daxil etmək mümkündür. Əla bir yerdə yerləşir Xırdalanda, məktəbin yanındır. 5 nömrəli məktəbə çox yaxın, 2 nömrəli məktəbə çox yaxın bir ərazidir. Həyət üçün sanitar qovşaqdır. Evin altında